Nahi Mohkimi, en azından küçesinin özünün de böyle problemi var. İngiliz İsmailov gibi, Mehman Tarov, Şıklinski gibi çok çetin mürekkep şeraitli olan binalar var. Köhnelmiş ipler var, dam örtüyü var. Bu bölgeye uzun müddet dikkat olmayıp onun problemleri keyfiyetli şekilde ve tamamıyla hallolması için kaldırılmıyor. Yanvar ayının 23-də seçki qabağı təşviqat kampaniyası çərçivəsində 35 saylı Xətai 3-cü seçki dairəsindən millət vəkilinə namizəd Rauf Arifoğlu Zeytun küçəsində sakinlərlə görüş keçirib. Rauf Arifoğlu seçki ərəfəsində bu cür görüşlərin əhəmiyyətini vurğulayıb və soyuq havada onu tək qoymadıqları üçün vətəndaşlara minnətdarlığını bildirib. Bölgənin çətin və mürəkkəb şəraitdə olduğunu, problemlərin çoxluğunu qeyd edən namizəd artıq bir çox məsələlərin media vasitəsilə işıqlandırıldığını və həllini tapdığını deyib. Əlavə edib ki, bu bir ayda görülən işlər qədər son 10 ildə problem həll olunmayıb. Biz bölgəyə gələn kimi yazdıq, işıqlandırdıq, dövlət qurumlarını səfərbər etdik. Dövlətin bu bölgəyə böyük sərmayəsi gəlir deyən Rauf Arifoğlunun fikrincə, bölgədən elə bir millət vəkili seçilməlidir ki, o vəsaitlərin itib batmasına, yeyilməsinə imkan verməsin. Problemlər o qədər çoxdur ki, bunun hamısını qısa bir müddətdə çatdırmaq qeyri-mümkündür. Sadəcə biz öz vicdanımızın səsi ilə və bir də peşə fəaliyyətimizə görə operativ olaraq gələn kimi bu problemlərin üstünə getdik, onları qaldırdıq, onları işıqlandırdıq. Sağ olsunlar ki, icra strukturları, yerli hökumət, müvafiq hakimiyyət, qovları, təşkilatlar, ona reaksiya verir. Namizədin sözlərinə görə problemlərin sürətli həlli imkan verəcək ki, artıq növbəti illərdə sosial problemləri yox, dövlət səviyyəsində olan, ölkə miqyasında olan problemlərdən danışaq, onların həlli istiqamətində işləyək. Arifoğlu onu da diqqətə çatdırıb ki, vətəndaşların dəstəyi ilə seçilərsə, pensiya yaşının aşağı salınması, uşaq pulunun bərpası, doğuma görə birdəfəlik müavinətinin artırılmasını Milli Məclisdə qaldıracaq. Çünki ailələrdə doğulan uşaqların sayı getdikcə azalır, bunun qarşısını almaq üçün də uşaqlara yönəlik layihələr olmalıdır. Təbii qazla bağlı limitin aradan qaldırılması, elektrik limitinin ləğvi ilə bağlı danışan Rauf Arifoğlu, enerji istehsalçısı olan Azərbaycanda bu məsələlərin həll edilməsini zəruri sayıb. Gənc nəslin sağlam böyüməsi üçün isə Abad Həyat layihəsinin bütün qəsəbələrə gəlməsinin zəruri olduğunu qeyd edib. Bundan başqa pulsuz təhsil, az təminatlı ailələrin istedadlı uşaqlarının inkişafına dəstək, müəllimlərin maaşının artırılması da Arifoğlunun platformasında bir nömrəli məsələdir. Namizəd həmçinin Milli Məclisdə səhiyyədə icbari sığorta məsələsini, xərçəng şəkərli diabet, vərəm xəstələrinin pulsuz müalicəsinin də reallaşmasını qaldıracağını qeyd edib. Görüş sakinlərin şəxsi və məhəllə səviyyəsində problemlərini namizədə çatdırması ilə davam edib.